İşğal edilmiş torpaqlarını bir-bir azad edən Azərbaycana xaricdən çoxsaylı təzyiqlər edilir. Məqsəd ordumuzun zərbələrindən acınacaqlı vəziyyətə düşən Ermənistanı xilas etməkdir. Müxtəlif mənbələrdən Ermənistana silahların daşınması isə bunun bariz sübutudur. Ölkəmiz döyüş meydanında olduğu kimi diplomatik arenada da döyüşməyə məcburdur ki, Ermənistana havadarlıq edən güclər Azərbaycanı bu vətən müharibəsində başqa məqsədlərdə itham etməsinlər. Bu cür təzyiqlərdən birini bugünlərdə BMT Təhlükəsizlik Şurasında məsləhətləşmələr zamanı gördük. Təhlükəsizlik Şurasının daimi üzvləri həm də ATƏT-in Minsk qrupunun həmsədr ölkələri hazırladıkları bəyanat layihəsində 1993-cü ildə qəbul edilən 4 qətnaməyə isnad etmədilər. Bu məsələdə də Azərbaycan Prezidenti İlham Əliyevin illər ərzində həyata keçirdiyi diplomatik siyasət, uzaqgörən addımlar kömək etdi. Qoşulmama hərəkatına üzv olan dövlətlərin BMT Təhlükəsizlik Şurasının bəyanatını təsdiqləməməsi nəticəsində həmin bəyanat geri götürüldü. Düşmənin beynəlxalq hüququ pozmaq kimi niyyəti azğın bir forma alır və miqyasını aşır. Amma çox təəssüf ki, yenə də həmənki məcrada davam edir. Hər iki tərəfə eyni gözlə baxılır, tərəzinin eyni gözünə qoyulur. Azərbaycan və Ermənistan arasında 10 və 17 oktyabr olmaqla iki humanitar atəşkəs barədə razılıq əldə edilsə də, hər iki razılıq Ermənistan tərəfindən pozuldu. Oktyabrın 23-də ABŞ-da keçirilən görüşdən sonra əldə olunan məlumata görə, ABŞ Dövlət Departamenti və ATƏT-in Minsk qrupunun həmsədrlərinin 25 oktyabr tarixli bəyanatının ilkin layihəsi indiki mətindən tamamilə fərqlənib. Azərbaycan tərəfi bütün təzyiqlərə baxmayaraq qəti mövqe nümayiş etdirərək açıqlamanın bir tərəfli olmasının, yəni onun ancaq humanitar atəşkəs ilə məhdudlaşdırılmasının qarşısını almağa nail oldu. Bəyanatda öz əksini tapan vaxt cədvəli, yəni timeline ifadəsi məhz bunu nəzərdə tutur. Millət vəkili deyir ki, atəşkəsin monitoring üzrə parametrlər Ermənistandan işğal olunmuş ərazilərə silah, canlı qüvvə daşınmasına nəzarət olunmasına da etibar etməlidir. Amma üzərindən saniyələr keçməsinə baxmayaraq Ermənistan silahlı qüvvələri yenidən 3-cü dəfə humanitar atəşkəsi pozdu. Humanitar məqsədlərlə qəbul olunmuş həmin bu atəşkəsin ortada olmasına baxmayaraq Ermənistan ifrat dərəcədə silahlanır və digər ölkələrdən, 3-cü ölkələrdən artıq silahların həmin ərazilərə daşınması ilə bağlı da kifayət qədər faktlar mövcuddur. Çox obyektiv bir mənzərədir ki, Ermənistan heç bir halda atəşkəsə riayət etməyəcək. Millət vəkili deyir ki, beynəlxalq təşkilatlar gərgin müzakirələrdən sonra 3 dəfə qəbul olunan humanitar atəşkəsə riayət etməyən Ermənistana ciddi təzyiq etməlidir. Ayten Əhmədova, ATV Xəbər.